Martın 23-dən 29-una dək Qəbələ şəhərində 18 yaşa dək futbolçulardan ibarət Azərbaycan Milli Komandasının təlim məşq toplanışı keçirilib. U18 millisinin hazırlıq düşərgəsinə müxtəlif komandalardan 24 futbolçu dəvət olunub. Onların çoxu 3 komandanın Qəbələ, Səbail və Neftçi klublarının üzvləridir. Toplanışın keçirilməsində məqsəd uşaq və yeniyetmə futbolçuların ustalığının yüksəldilməsi, fərdi bacarıqları olan gənclərin seçilməsidir. Bunun üçün seleksiya xarakterli düşərgəyə 16 yeni futbolçu dəvət alıb. Təlim məşq toplanışı zamanı U18 millisi martın 25-i və 28-ində Qəbələnin ikinci komandasına və Zaqatala komandasına qarşı iki hazırlıq oyunlarda keçirib. Millinin məşqçisi bildirib ki, komandanın gücləndirilməsi və heyətinə yeni futbolçuların qatılması üçün apreldə növbəti təlim məşq toplanışı nəzərdə tutulub. Demək olar ki, seleksiya xarakterli bir toplanış oldu. 16 yeni futbolçu dəvət edilmiş toplanışa. Futbolçular haqqında məlumatımız olsun ki, növbət toplanış haqqında bəzi futbolçular haqqında qərar veriləcək ki, yəni futbolçular bizlə milli komanda davam edə bilər, yoxsa yox. Bir neçə futbolçu var ki, toplanışda özünün yaxşı tərəfini göstərən futbolçular oldu. Təbii ki, bizim üçün önəmli olan əsas taktiki və texniki cəhətlər ki, biz onların üzərində çalışırdıq milli komanda olaraq. Bəzi şeyləri bir həftə ərzində demək olar ki, tam ala bilməsək, tam istədiyimiz bəzi şeyləri ala bilmişik.